Sumqayıt cümbəcün inkişaf edir. Təksə mərkəzi küçələr yox, məhəllə və mikrorayonlar da abadlaşdırılır. Nümunəvi məhəllələr yaradılır. Növbəti nümunəvi məhəllə 9-cu mikrorayonda salınıb. Bu münasibətlə konsert proqramı təşkil olunub. Çıxış edən Sumqayıt Şəhər Ağsaqqallar Şurasının sədri, Sumqayıtın fəxri vətəndaşı Müzəffər Gülümov, şair publisist Əvəz Mahmud Lələdağ bildirib ki, son 4 ildə 70-dən artıq belə məhəllə salınıb. Prezident İlham Əliyevin rəhbərliyi, yüksək diqqət və qayğısı nəticəsində həyata keçirilən bu abadlıq, quruculuq və tikinti işləri Sumqayıtlılara xoş ovqat və sakit həyat tərzi bəxş edib. Həyata keçirilən geniş miqyaslı uğurlu layihələr şəhərin simasını tamamilə dəyişib. Konsert proqramında incəsənət ustalarının ifasında mahnılar oxunub. Qeyd edək ki, Sumqayıtda görülən işlər sistemli, planlı və müasir şəhər salma prinsiplərinə uyğun olaraq vahid yanaşmaya əsaslanan proqram çərçivəsində və konseptual şəkildə aparılır. Şəhərin inkişafı ilə əlaqədar nəzərdə tutulan tədbirlər mərhələ-mərhələ uğurla icra edilir. Elvin Qudrətov, Şəmistan Fikrətli, Elbrus İsmayılov, Dünya TV.